Benim aziz kardeşim Şamo, Kəlbəcərli balası. Yurdunu... 7-7'den sonra doğulduğum torpaqdayam. Ayağımız akışın torpağa dəydi. Bəli, ayağın dəydi bu torpağa. Qurban olan bu torpağın dağına. Vallahi billahi. Bak Şamo, tərtər baba bak bak keçdəyin düzünə bak. Bak o karşıdan görsən en Şamo, keçdəyin düzünü. Burada bizim... Burada tərtər çək. Ha kardeş, kurban olun, bu vətən hamımızındır. Bu vətəni hamımız sevməliyik. Hər birimiz. Şamo. Bir səni bir görsünlər. De gəlsin. Vətən sənin torpağın qüdrətinə kurban olun. Devam eyle. Badakinin çalınan gayretine kurban olmayan. Tam tertardı bu da. Tertenin suyun bolluğuna bak. İlahi bu ne güzellikti. Malik bu nədir bunun üstündəki? Bax, bax, biraz ədəbsiz çıxır, at götü deyilir. Yeyilir bu? Yeyilir mi, doğru. Ya ondan birini verir, yeyim Kəlbəcərdə, qardaş. Alın, qoy, bir... Ağacın üstü dolu deyil. Qara... Qara gilədi nədə? Qara gilə yox, bu, at götüdür. Yəni, Kəlbəcər deyil.